Gözləyin. Çəkir icə, hə? Əbə xəbər eləyin də o bə. Mən 2 saat bir özümüz ad düzəldim eləyim. Onsuz da baş hissəsinin nəzrini kəsir də. Elə heç birini düzəltməyib elə. Maaş alacaqsan nəzrin bu ay. Gözlə. Sən gözlə maaşı. Sən unut. Bu hissəsini xüsusilə qulaq as. Yaxşı. Əziz və hörmətli məclis iştirakçıları. Axır ki, əsas ağırlıqlı mövzuları yekunlaşdırdıq. Üslubiyyat bitdi, normalar bitdi. Rəvanə. Bir gedə bilərsən deyərdim, amma asaram səni. Tez ol Gülay. Tez ol. 15 dəqiqə gecikmirsən Gülay. 15 dəqiqə görə cəmaatı məhkəməyə verirlər. Feil mövzusu. Biraz bəri çəkin. Oturduğunuz stulu. Skamekanı. Yaz skamekalarına oxşuyur. Mağarda zətdə olur, Mağar. Toy, nə deyirlər ona? Toyxana. Nəysə, onunla. Qulaq asırıq. Hüseyin, sənə bir baba zəhmət olmaz. Deməli, feil nədir? Ümumi qrammatik mənasına görə nə bildirir? Hərəkət bildirir. Hərəkət. Feilin digər nitq hissələrindən fərqli xüsusiyyəti nələr var? Bir baxaq görək. 1. Feil təsdiq və inkarda ola bilir. 2. Qrammatik məna növlərində ola bilir. Feil zamana görə neynir? Dəyişir. Feil iki böyük hissə təsriflənən və təsriflənməyən olur. İki hissəyə bölünür belə. Sonra feillə bağlı deyəcəyimiz nəsə varmı? Təsirli və təsirsiz olmaq məsələsi var, amma artıq o proqramda yoxdur deyə çox da üstünə düşmürük. Gözəl. İndi başlayaq uşaqlar. Deməli, feil bizə lazım da deyil, amma lazımdır. İnkarlıq məsələsinə baxaq. Feil necə təsdiq və inkar olur? Təsdiq və inkar feillər. Təsdiq feillər normal bildiyimiz adi qaydada hərəkət bildirən feillərdir. Məsəl üçün, oxu əmr şəkli təsdiqdir. Oxuyur xəbər şəkli təsdiqdir. Düzdürmü? Yazdı keçmiş zamandadır, amma təsdiq feildir. Və yaxud da getməlisən vacib şəkildir, amma təsdiq feildir. Niyə görə? Çünki ma inkarlıq şəkilçisini görmədiyimiz təqdirdə bu feil təsdiq feil sayılmış olur. Oxuyurun inkarını necə eləyəcəyik? Oxu saitlə başlayan şəkilçi artırdığımız təqdirdə ma inkar şəkilçisinin a'sı düşür və bunun özünü bütöv bir qrammatik şəkilçi göstəririk. Burada zaman şəkilçisi olacaq. Yazdı, nə olacaq? Yaz, ma inkarlıq şəkilçisi, da zaman şəkilçisi. Getməlisən, getməməlisən. Yazsa, yazmasa. Başa düşdünüz? Bura nə olacaq? İnkarlıq şəkilçisi artıracaq. İnkarlıq şəkilçisi. Bir tək inkar şəkilçisi nəyə artırıla bilmir uşaqlar? Asıl şəkilçisindən düzələn lazım şəklinə. Məsəl üçün, dərsə gedəsiyəm. Dərsə gedəsiyəmi inkara çevirəndə nə olmuş olacaq? Dərsə gedəsi deyiləm. Ancaq bunun inkarı deyil inkar hissəciyi vasitəsindən düzəlir. Oldu ilkin. Başa düşdünüz? Nə gözəl. Sonra qeyri-qəti gələcək zaman şəkilçisində inkar zamanı r, z əvəzlənməsi baş verir. Məsəl üçün, yazar, ar qeyri-qəti gələcək. İnkara çevirəndə nə edəcəyik? Yaz, saitlə başladığı üçün m-nın özünü artırırıq. Bir də qeyri-qəti gələcək ar şəkilçisi aza çevrilir. Mən yazmaram yox, o yazmar yox, o yazmaz deyil. Başa düşdü? Mən yazmaram, sən də yazmarsan yox. Neyini yersən? Yazmazsan.
Almazsan. Deməli, ikinci və üçüncü şəxsdə al şəkilçisi aza çevrilmiş olur. Yəni, bunun imkanı içərisində dedim ki, da bir də orada təzədən izah eləməyim. Elə Tural. Çox gözəl. Keçdik nəyə? Feilin quruluşca növlərinə. Quruluşca feillər neçə yerə ayrılır? 3 yerə ayrılır. Hansılardır? Sadə, düzəltmə və rəvanə, mürəkkəb. Mürəkkəb balığı görmüsən, rəvanə? Hə, mürəkkəb balığı, aktapod deyirlər, o 8-dən 18 dənə qıça olur, belə. Fərqli. Hə, maşın, sən əvvəl yaxşı idi, baytar idin axı, nə oldu bəs? Tamam. Uşaqlar, quruluşca növlər. Birinci baxırıq nəyə? Sadə feillərə. Sadə feillər sadəcə bəllidir. Bir kökdən ibarət olur. Və sadə feillər, ümumiyyətlə, feillər izahlı lüğətlərdə yanında maq şəkilçisindən verilir ki, bunun feil olduğu bilinsin. Çünki bəzi sözlər var ki, amonimdir. Məsəl üçün, gül sözünü bütöv versək, isimli və yaxud da feilli qarışdırılacağı üçün onun yanında maq şəkilçisini verirlər. Yəni, feillər kök başlanğıc formasına bu şəkilçi qoyulmaqla verilir izahlı lüğətdə. Hansı feillər var ki, qarışdıra bilərik? Baxın, dağıtmaq, dağılmaq. Damaqlarını yazmıram. Sonra, sarsıtmaq və sarsılmaq feilləri. İsimlərdə də keçmişdi, yadınızdadırsa, dağıntı və sarsıntı sözləri sadədir deyə. Sonra, gödəlmək sözü var, saralmaq sözü var, qızarmaq. Baxın, uşaqların ən çox problem çıxartdığı, yəni çaşdığı mövzularda biri budur. Qızarmaq feilinin sadə və düzəltmə olması. Sadədir, bir kök altındadır. Tamam mı? Sonra, anlamağın kökü an deyil, ağlamağın kökü ağ deyil, danlamağın kökü dan deyil, söyləməyin kökü söymək feili deyil. Sonra, yenə danışmaq feili var ki, kökü danmaq feili deyil. Sonra, başqa nələr vardı uşaqlar? Dırmaşmaq feili var. Dırmaşmaq. Sonra, dığırlamaq, diyirləmək, sarmaşmaq, islanmaq, islatmaq. Bunları konspektdə vermişəm. Elə deyilmi? Səhv eləmirəmsə, indi baxarsınız hansı yoxdursa onun içərisindən buradan götürərsiniz və yaxud da yadımdan çıxanları da orada vermişəm. Sonra nə qaldı uşaqlar? Dinləmə. Sonra baxın, sevinmək feilinin kökü sevmək feili deyil. Oldu mu? Yəni bu da qarışdırılan məsələlərdən biridir və s. Və ilaxirə Jean-Claude Van Damme və başqaları. Nə? Qızarma da, hə? Qızarmaq. Sən q ilə p-nı deyəsən dəyişik salırsan. Q-nın qulpu belədir də. İndi mən nə olsun ki, biraz da ərəbcə yazıram. Sən görə bilmirsən ki, bu q-nın bu tərəfidir. P nətər olur? P qulpsuz olur bu formada. Sən orta məktəbdə hərfləri öyrədən müəllimə Allah can sağlığı versin. Amma müəllim yaxşı müəllimdir hər zaman. Uşaqlarda problem olur. İndi ola bilər ki, sən də uşaq vaxtı 1-2 dəfə təpəzəcaq düşmüsən. 3 dəfə atıblar. Ümumiyyətlə tutmayıblar. Yaxşı. Keçirik uşaqlar. Düzəltmə feilləri. Düzəltmə feillər də düzəltmə isimlər və düzəltmə sifətlər kimi həm feillərdən, həm digər nitq hissələrindən düzələ bilir. Diqqət yetirilməsi gərəkən məqamlar. Birinci başlayaq adlardan düzələn feillər. Nədən? Adlardan. Adlar deyəndə nə nəzərdə tutulur? İsim, sifət, say, zərf və əzəvlik. Yəni, əvəzlik. Düzdürmü? Başlayaq bu şəkilçilərdən. La üstü 2, lan üstü 2, laş üstü 2. Mən bununla bağlı keçən dəfə dərs çəkmişdim əslində. Bir fraqment qoymuşdum şeyə. Nədir? Statusa qoymuşdum. Sırf bu şəkilçilərin bir-birindən qarışdırılmaq məsələsində. Baxaq uşaqlar. Baxın, hətta orada gözləməkdən danışırdım ki, əvvəlki zamanlarda belə olur. Deməli, göz ismindən gözləmək, baş ismindən başlamaq,
Sonra dinləmək dedikdə bayaqlarım sadə idi. Dinlə əlaqəsi yoxdur. İrəli zərfindən irəliləmək, geri zərfindən geriləmək və s. Lan şəkilçisi və laş şəkilçilərində nəyə diqqət eləyəcəyik? Bəzi hallarda bunlar bütöv götürülür, bəzi hallarda isə la plus n şəklində, la plus ş şəklində götürülür. İndi baxacağıq. Məsəl üçün, lanla ağıllanmaq feili var. Deyək ki, axır ki, uşaq ağıllandı. Laşla nə var? Məsəl üçün, birləşmək feili var. Deyək ki, vidalaşmaq feili var. Düzdürmü? Bəli, müəllim, düzdür. İndi lanla olan bir də, məsəl üçün, ayaqlanmaq feili var. Təmizlənmək feili var. Laşla nə var? Məsəl üçün, qucaqlaşmaq var. Başqa nə var? Salamlaşmaq var, deyək ki. Baxırıq ki, uşaqlar, diqqətli olun burada. Lanı burada bütöv götürdük. Burada da laşı bütöv götürdük. Burada da landı, amma lanı burada parçaladıq, burada da parçaladıq. Laşı burada parçaladıq, burada da neynədik? Parça-parça elədik. Səbəb nədir? Səbəb odur ki, lan birbaşa feillərdə adlardan feil düzəldir və burada lanı götürürsünüz, ondan sonra bir maq şəkil artıra bilirsinizsə, dilimizdə belə bir feil varsa, n-nı ondan sonra bir növ şəkilçi kimi artıracaqsınız. Ağıllamaq feili var dilimizdə. Ağıllamaq. Hə. Yoxdur. Var, amma yoxdur. Bəşir. Onu biz işlətmirik də. Ayaqlanmaq feili var da. Bəşiri ayaqladım, Bəşir ayaqlandı. Və yaxud da birləmək feili, vidalamaq feili varmı uşaqlar? Yoxdur. Demək ki, artıq burada bütöv götürülmüş olacaq. İndi ayaqlanmaqda baxırıq. Bəşir xalçanı ayaqladı. Var ayaqlamaq feili. Xalça Bəşir tərəfindən ayaqlandı. Və yaxud da Bəşir getdi, evi təmizlədi. Var təmizləmək feili. Ev təmizləndi. Yollanmaq. Bax, yol ismindən yollamaq. Bəşiri neynədim? Göndərdim marketə. Yəni yolladım. Bəşir ora yollanmış oldu. Qucaqlaşmaq feilinə baxırıq. Birinci sözün kökü qucmaq feilidir. Bunu deyim, yadınızda qalsın. Qucmaq feili deyirlər. Quc feilindən qucaq ismi düzəlir. Yat feilindən yataq ismi düzəlir o formada. Qucaqlamaq feili varmı? Var. Məsəl üçün, ana övladını qucaqladı, övlad da ananı qucaqladı və bunlar qucaqlaşdılar. Mən ülvünü salamladım, ülvü də məni salamladısa, biz salamlaşdıq. Başa düşdünüz? Bunların ayrılma sistemi bu yolla olmuş olacaq. Burada bir məsələyə diqqət çəkək uşaqlar. Qarşımıza vidalamaq feili var, məktuplamaq feili var, yoxdur. Demək ki, orada bütöv olacaq. Baxın, daşlaşmaq feili var, bir də sulanmaq feili var. Bunların ikisini də fərqli formada götürə bilirik. Bax, daşlaşmağın bir versiyası, indi bunun növləri keçəndə də inşallah növbətlər sizə eləyəcəm. Bir daşlamaq feili var. Uşaqlar küçədə daşlaşırlar. Bu onu daşla vurur, o bunu daşla vurursa bunlar daşlaşmış olur. Bir də torpağın daşlaşması var. Yəni bərkiməyi. Orada kimsə kiməsə daş atmır. Laş bütöv götürüləcək. Oldu mu? Sulanmaq feilinə baxacağıq. Sulanmaq feilində əgər sahədirsə, torpaqdırsa, həyətdirsə, ağacdırsa, küçədirsə uşaqlar, nə olacaq? Burada sulamaq feilindən söhbət gedəcək. Çünki suyu açıb sahəni sulamasan, sulanmaz. Ağacın dibinə su açıb ağacı sulamasan, sulanmaz. Başa düşdünüz? Lan yanını ayrı şəkildə olmuş olacaq. Küçələrə su səpmişəm, yar gələndə toz olmasın mahnısı var. Görsünüz, suyu səpir. Nə edir? Suluyur. Və küçədə sulanmış olur. Elə ülvü? Qımışırsan. Bir də sulanmaq feilinin bu birisi versiyası var uşaqlar. Lan bütöv şəkildə. Hansı hallarda yaranın sulanmağı, gözün sulanmağı, meyvənin və sonra nə ola bilər? Meyvə, yara, göz, kebab. Heç sevmədiyimiz yemək. Bunlarda isə artıq hamısı məlum növ olacaq təbii ki. Lan bütöv şəkildə götürmüş. Çünki onu sulayan heç kimsə yoxdur. Öz-özündən qaynayan bir su olmuş olur. Başa düşdünüz? Nəmlənmək də yəni o baxım. Oldu mu?
Allah hamımızın köməyimiz olsun. Keçdik növbəti şəkilçimizə. Al üstü 2. Nə olacaq? Məsəl üçün, sağ sifətindən sağalmaq, qara sifətindən qaralmaq. Bax, qaralmaqda saralmaqla qarışdırmayın, ha. Salman, bu nə hərfidir? Bayaqki nə idi? O da belə yazılmışdı da. Bax, Salman. Ataraq. Elə. Hə, sən ora taxılmısan. Bu pık hərfidir də, pık. Allah cümləmizə şəfa versin. Salman. Hə, deməli, indi bildik ki, qının burasından qoy. Ay da, bax ya. Qaralmaq. Sonra nə var uşaqlar? Gen sifətindən genəlmək. Dar sifətindən, onun silinmirsən, Salman sonra. Daralmaq və s. Sonra nə var? Niyə olmur ki? Əlimizdə deyil. Ar şəkilçisi. Hüseyin dediyi kimi, boz sifətindən bozarmaq. A da çox məqamlı şəkilçi da. Niyə olmur ki? Çoxalmaq, azalmaq olur. Bozarmaq. Qızarmaq elə bir də. Qızarmaq nə dedik bayaq? Sadə idi. Ay savab. Bunun da içərisində saralmaq idi. Yaxşı, bozarmaq feilindən başqa nə feil var burada uşaqlar? Ağarmaq varmı? Oyda, Bəşir. Mən heyran qaldım. Yəni, sən onu özün düşündün, Bəşir. Nurlan, balış gətireyim, başımın altına qoymam. Belə baxma da, Nurlan. Normal, zəhmət olmasa düz otur. Mən sənin qabağında belə dərs keçirəm. Ar şəkilçisindən başqa nə var? Aparmağın kökü nədir? Ap. Uşaqlar, bir dənə imsə qeyri-məhsullar şəkilçisi var. Sadəcə mən əvəzliyindən mənimsə düzəldir. Sonra ılda şəkilçisi var. Təqlidi sözlərdən feil yaradır. Bax, məsəl üçün, təqlidi sözləri izah eləmişdimmi sizə? Təbiətdən çıxan hər hansısa bir səslər. Məsələn, su axır, şırr eləyir, şırıltı. Qırıcılar gür-hagür keçdilər, gürültü meydana gəldi. Dedim, məsələn, Bəşir gecə yatdığı yerdə kravatdan düşür, zıpp eləyir, zıppıltı, tapp eləyir, tappıltı. Düzdürmü? Səbinə. Səbinə yatanda xor-xor səs çıxır, olur, xorultu. Burada o xorultu ıltı ilə təqlidi sözlərdən isim düzəldir. Ilda ilə təqlidi sözlərdən feil düzəlir. Güruldamaq. Məsələn, ağlayanda zır-zır ağlayır deyirlər, zırıldayırsan. Zırıldamaq. Görürsünüzmü? Sonra nər deyə səs çıxır şirdən. Olur nə? Nərildəmək və s. və s. Sonra aş şəkilçisi var. Aş şəkilçisi. Uşaqlar, bunu da görəcəyik dimin toplusunda. Yan ismindən yanaşmaq var. Öc bilirsinizmi nədir? Öc. Heyfin çıxdı, öcünü aldı deyirlər. Öcəşmək var. Ha? O ödəməkdən yox, o başqa şeydir. Sonra nə şəkilçisi vardı burada? Uşaqlar, an şəkilçisi var idi, an şəkilçisi. Bu, bilirsiniz harada işlənir? Hıqqanmaq sözü var. Bax, bu da təqlidi sözdür. Qeyri-məhsullar şəkilçidir, hıqqanmaq. Nəysə, götürəndə güc verirsən, belə. Ay, saxın. Yox, yaxşıdır Hüseyin, maşallah. Maşallah. Dərs oxumasan, sənin gələcəkdə pollu fəhləliklə, yəni yük qaldırmaqla aran yaxşı olacaq. Başa düşdünüz millət? Və s. Ola bilsin ki, bir iki dənə də şəkilçi yadımdan çıxıbdır, amma insanıq. Nətər? Çaqqışmaq da ışla düzələndə, bunlar kimidir, təqlidi sözlərdən meydana gəlir. Məsələn, bu maşın gəlir, bu maşına çaq eləyib toxunur, nə olur? Çaqqışmaq, tok, tık səs çıxır, toqquşmağa sağ ol. Halaldır Bəşir. Halal olsun sana. Yəni, mən bu günləri çox etkilədin məni. Çox etiketləndim. Sonra keçirik nəyə uşaqlar? Feillərdən düzələn feillərə. Hansı şəkilçilərdən düzələcək? Birinci, bunu yadımızda saxlayırıq. Il üstü 4. Yalnız feillərdən feil düzəldir. Harada il gördürsə, bilin ki, eyni köklü sözlər zamanı bunun kökü feildir. Yazılmaq, döyülmək. Mən niyə illa da həmişə bu döyülməyə gəlirəm başımı sıxmır? Döyülmək. Sonra ın üstü 4 şəkilçisi.
Məsəl üçün, bilinmək, döyünmək, deyinmək. In şəkilçisi nə idi? Amonim şəkilçisi idi. Üzlü şəkilçilər qrupundan. Məsəl üçün, mənsubiyyət şəkilçisi, feildən isim düzəldən şəkilçisi, yiyəlik hal şəkilçisi, feildən feil düzəldən şəkilçisi. Mən gəlim mi ora? Əkbər. Yox, söz soruşmada görürsən, mən dərs keçirəm burada. Məşğulam görürsən. Sonra nə var? Iş üstü 4 şəkilçisi var. Iş şəkilçisi həm feillərdən isim düzəldirdi, həm feildən feil düzəldir. Məsəl üçün, döyüş sözü. Döyüşmək feili də var, döyüş ismi də var. Vuruşmaq sözü var. Düzdürmü? Sonra sadəcə bunun ş versiyası var. Ağlamaq feilindən birgəlik növ, ağlaşmaq. Düzdür? Necə? Baxışmaq. İlla da gəldi, bu feildə dayandı. Baxışmaq. Olsun, sən xətri ver. Arada sənsiz salonda orada belə pis-pis baxışırıq. Sonra uşaqlar, t şəkilçisi var. T. Məsəl üçün, ağlamaq feilindən nə yaradır? Ağlatmaq. Olsun, qızarmaq feilindən qızartmaq. Sildirmək feilindən sildirtmək. Necə? İncit. Sağ ol, qoy bunu yazım. İncitmək və s. Səndə biraz beynin dar olduğu üçün, tam inkişaf eləmədiyi üçün köklə əsas şəkilçini qarışdıra bilirsən. Olur, elə şeylər olur, Bəşir. Bəşir, bax, düzəltmə sözlər, rəvanə, öz kökündəki mənadan meydana gəlməsi lazımdır. Bax, belə bir şey deyim də. Deyək ki, yazmaq feili olmasa, nəyisə arasa yazmasan, yazılmaz. Gördün, kökü yazmağa getdi. Bax, nə deyirik? İnsanlıq deyirik, düzdür, insanlıq. İnsan olmasa, insana aid xüsusiyyət olmasa, biz ona insanlıq demərik. Düzdür? Bax, yəni hər bir söz öz kökündən yaranmalıdır. Bir məna olmalıdır ki, oradan meydana çıxmış olsun. Oldu mu? Məsələn, söyləmək sözü var. Görürsünüz, deyirik ki, kökü söy deyil. Söymək başqa bir şeydir. Amma söyləmək, le parle, danışmaqdır. İndi fransız olur. 2 dənə söz bildim. Bir bonjour, bir də le parle, danışmaqdır deyəsən. Yox, le chambre var, le chambre. Cihan birə yazılır, otaq deməkdir deyəsən. Le pomme, alma. Yox, çox. Orta məktəbdə biz fransız dili keçmişik. Allah canını sağ eləsin, bizim Tamara müəlliməmiz vardı. Çox həqiqətən gözəl insan idi, qəşəng dərs keçirdi. Sinif rəhbərimiz idi həm də. Gədəbəyli idi ya, normaldır da, yəni artıq yaxşı insan olması. İspan dili öyrənmişəm biraz. Nəysə, sonra uşaqlar dır üstü 4 şəkilçisi var. Dır üstü 4 şəkilçisi. Dır üstü 4 şəkilçisini qarışdırmamaq üçün nələrə diqqət eləmək lazımdır? Bu leksik şəkilçi kimi yalnız feilin kökünə və başlanğıc formasına artırıla bilir. Məsəl üçün, yazmaq feilindən olur yazdırmaq feili. Baxın, leksik şəkilçisi olduğunu bilmək üçün özündən sonra maq şəkilçisi əlavə eləmək lazımdır. Maq şəkilçisi 1 litr suya əlavə edirsən, 2 çay qaşığı da soda düzəlir. Yazdırmaq. Düzdür? İndi baxın. Dır həm də nə şəkilçisidir? Xəbərlik şəkilçisidir. Düzdür? Xəbərlik. Xəbərlik olanda heç vaxt feilin kökünə və başlanğıc formasına artırıla bilməz. Xəbərlik şəkilçisi olanda ancaq qrammatikdən sonra işlənə bilər. Məsəl üçün, yazmış zamandır. Və bu zamanda maq şəkilçisi artıra bilmirik. İnşallah bizim yeni bir kitabımız çıxacaq. Həqiqətən, yəni, ölkə üzrə analoq olmayan bir kitab olacaq. Bütün istisnaların nöqtəsinə qədər orada işləyirik, üstündə iş gedir. Maq şəkilçisini artıra bilmirik artıq. Baxın, yazmışdırmaq var dilimizdə. Xeyr. Demək ki, bu artıq qrammatik xəbərli şəkilçisidir. Elə mi Ömər? Nə keçə dişlərim var? Belə. Sonra nə şəkilçisi var uşaqlar? Aş şəkilçisi. Onu bayaqlarım dedik. Bozbaş şəkilçisi. Bəli, Bəşir. Ovxala sözü var. Ovxala. Qeyri-məhsullar şəkilçisidir. Ovxalamaq, çalxalamaq sözü var ki, bunlar ikisi də xala şəkilçisindən düzəlir. Maraqlısı odur ki, nənə şəkilçisi yoxdur. Sonra ovuşdurmaq var orada, onu dedik. Burada başqa hansı şəkilçi qaldı? Ar üstü 2, ır üstü 4.
Uşaqlar, bax bu şəkilçilər də qarışdırıcı, diqqət dağıdıcı şəkilçilərdir. Niyə görə? Bunlar həm leksik şəkilçi ola bilirlər, həm də zaman şəkilçisi ola bilirlər. Zaman şəkilçisi olanda bunların işləndiyi cümlədəki obyekt mübtədə olur. Leksik şəkilçi olanda daha çox feilin əmr şəklində olurlar. Bax, məsəl üçün, çıxarmaq, qoparmaq feilləri var. Burada da yatırmaq, qaçırmaq, bişirmək, köçürmək və s. feillər var. İndi bunların leksik şəkilçisinin tapılma məsələsi hansı məqamlarda ola bilir? Biri var deyəm ki, yeməyi bişir. Bax, bu feilin əmr şəklindədir. O zaman bu bişirmək feildir, leksik şəkilçi olacaq. Bir də deyə bilərəm ki, yemək bişir. Hal-hazırda xəbər verirəm yeməyin bişdiyini. Bu isə artıq qrammatik şəkilçidir və feilin xəbər şəklində olacaq. Çünki zaman şəkilçisi. Bunlara diqqət eləmək lazımdır. İndi bunlarla bağlı suallar sizə necə düşür? Məsəl üçün, deyir ki, hansı variantdakı feilin iki şəklində düşünmək, iki zamanında düşünmək mümkündür. Məsəl üçün, birində verir gələrdi, birində verir qopardı, birində verir, məsəl üçün, içirdi, deyək ki də, sonra oxuyurdu, bilirdi. İndi biz nəyə baxmalıyıq? Burada hansında ar və ır şəkilçiləri leksik şəkilçi kimi də işlənə bilir. Həmən burada saxlayırıq. Gələrmək feili var dilimizdə. Xeyr, demək ki, bu ancaq və ancaq zaman olacaq bu hissəcik. Oxuyurmaq feili varmı? Yoxdur. Zaman. Bilirmək feili varmı? Yoxdur. Qoparmaq feili varmı? Var. Demək ki, leksik də ola bilər, qrammatik də ola bilər. Bax, biri var ki, qopardı, biri var ki, toxunsaydın, qopardı. Keçmiş zaman hissəciklə işlənir. Və yaxud da içirdi feili. İçirmək feili varmı? Var. Deməli, bu içirdi də ola bilər, içirdi də ola bilər. Bildinizmi? İçirdi, indiki zaman hissəciklə işlənməsi, bir də içirmək feilinə di keçmiş zaman artırılır. Ha? Anan sənə dərman içirib heç? Bəşir, yuxulusan sanki belə sözlər yadından çıxıb belə. Ya da çox ingiliscə oxuyursan, ana dilini unutmusan. Düşünəndə də ingiliscə düşünürsən artıq. İsmin hallarından əlaqəsi var, adlıq və təsirlik halına bağlı ola bilir. Məsələn, elə söz var ki, deyək ki, saxlayırıq burada, hansı sözü ismin müxtəlif hallarında düşünə bilərik. O feilə görə baxacaq. Məsəl üçün, deyirəm ki, at qaçırdı. At sözü burada həm adlıq hal ola bilər, həm təsirlik hal ola bilər. Məsəl üçün, oğru at qaçırdı, yəni atı qaçırdı. Və bir də məsəl üçün baxırsan ki, çöllükdə at qaçırdı. Artıq orada vurğu məsələsinə görə baxacağıq. Zaman şəkilçiləri hər zaman vurğu qəbul edir. Bu, qaçırdı sözü vurğu sona düşürsə, demək ki, bu leksik şəkilçidir. Qaçırdı deyəndə vurğu bura düşürsə, bu, idi hissəcikdir. Hissəciklər vurğu qəbul edəmir. Oldu? Bu da bizim düzəltmə sözlərimiz, düzəltmə feillərimiz. Mələk, yaxşısan Mələk? Buradasan? Gözəl. Necə? Heç hənan yeridir. Sınağın yeridir, bala. Keçirik mürəkkəb feillərə. Yorulmadı uşaqlar. Maşallah, əjdaha kimi sanmız. Mürəkkəb feillər digər nitq hissələrin mürəkkəblərindən fərqlənir. Niyə görə fərqlənir? Digərlərində biz əsas nə görürük? Mürəkkəb isimlər, mürəkkəb sifətləri falan daha çox bitişik və defislə yazılır. Mürəkkəb feillər isə daha çox ayrı yazılır. Ayrı yazılan mürəkkəb feillərə, mürəkkəb ümumiyyətlə nitq hissəsində nə deyirlər? Tərkibi sözlər deyirlər. Tərkibi nə deməkdir? Ayrı yazılan mürəkkəb sözlər. Feillərin normal kitablarda baxanda 4 ya 5 dənə qaydası görünür. 2 dənəsində əlavə eləyəndən sonra gəlir çıxır artıq 7-8 dənə olur. Birinci, yaxın və əks mənalı feillərin birləşməsi ilə. Yaxın və əks mənalı feillərin birləşməsi ilə. Bunlar necə yazılır uşaqlar? Defislə yazılır. Defislə. Defis sözündə vurğu bura düşür. Məsəl üçün, axtarıb
Tapmaq. Atıb tutmaq. Oturub durmaq. Yazıb pozmaq. Gülüb danışmaq. Yeyib içmək. Atılıb düşmək. Bəli, yaxın mənalı. Gülüb danışmaq, yaxın mənalı. Və s. Bildiniz necə olacaq? Çapıb talamaq, yaxın mənalı. Küsüb barışmaq, əks mənalı. Aysa. Belə. İkinci qaydamız. Adlar üstə gələk. Olmaq, etmək, eləmək, qılmaq köməkçi feillərini artırmaqla düzəlir. Qılmaq köməkçi feillərini artırmaqla düzəlir. Məsəl üçün, dost ismindən sonra olmaq gəlirsə, dost olmaq. Nə olacaq? Bu bir dənə sözdür, mürəkkəb feildir. Kömək, etmək. Bir dənə söz olacaq. Eləmək, məsəl üçün, lağ eləmək. Lağ eləmək nədir? İki nəmə, mırta qoymaq, mırta tutmaq. Lağ eləmək. Sonra, uşaqlar, baxın, bunu da bəzən vəfat etmək feili var. Testlərdə frazoloji birləşmə kimi və yaxud da anadan olmaq feilini frazoloji birləşmə kimi götürən uşaqlar var. Bunlara diqqət eləmək lazımdır. Bunlar mürəkkəb feildir, həqqi mənalıdır. Ömər, həqqi mənalıdır. Sonra, qılmaq, namaz, səcdə, çarə feillərindən sonra qılmaq gəlirsə, bu olacaq mürəkkəb feil, bir yerdə götür. İlkin. İstəyirsənsə icazə verim, çıx ki. Biraz fikrin orada buradadır, böyle baxıram kameraya da baxırsan. Narahat olma, səni çəkmirəm. İndi uşaqlar, bax bu feillərin, olmağın, etməyin, eləməyin müstəqil mənada işləndiyi vaxtlarda olur. Necə olur bunlar, Gülay xanım? Bəli, yaşamaq mənasında, gəzmək mənasında, yerinə yetirmək mənasında, baş vermək mənasında. Deyirəm ki, nə deyirəm? Fəridgil 5-ci binada olur. 5-ci binada olur demək nə deməkdir? 5-ci binada yaşayır, 5-ci binada qalır. Mən kənddə olmuşam. Kənddə olmuşam deyəndə kənddə yaşamışam. Ay sağ ol. Bu. Sonra deyirəm ki, zavodun açılışı oldu. Buradakı oldu müstəqildir, yoxsa zavodun açılışı olmaq deyə mürəkkəb feildir? Müstəqildir. Bəli, zavodun açılışı oldu, açılışı baş tutdu. Düzdürmü? Müstəqil feildir. Bax, bununla bağlı quizdə görəcəksiniz, sual düşəcək bir dənə. Deyirəm ki, dərslərimi edirəm. Dərsimi etmək deyə bir söz yoxdur. Dərs etmək var. Amma dərslərimi edirəm nə deməkdir? Yazıram, yerinə yetirirəm. Bax, bu formada etmək feili müstəqil feil olacaq. Oldu mu? Ruqaya. Necə? Həll etmək mürəkkəbdir. Yəni, şəkilsiz sözləri artırılırsa, gözəl olmaq, çirkin olmaq, həll etmək, düzdürmü? Davam etmək. Sonra, növbəti, uşaqlar, A şəkilçili feil, üstə gələk bilmək köməkçi feili. Həmçinin A şəkilçili məstər, üstə gələk başlamaq feili. Bu da kitablarda görünmür bəzilərində. Bax, bu hissə. Məsəl üçün, A şəkilçili deyək ki, yaza bilmək, deyə bilmək, gülə bilmək, oxuya bilmək, oynaya bilmək, döyə bilmək, çırpa bilmək, hə ülvü. Bunların hamısı birlikdə nə olacaq? Mürəkkəb feil olacaq. Axır ki, ülvü ürəyindəki sözlərini deyə bildi. Bax, bildi, nəyi də bildi, deyə bilmirik yəni. O nə olacaq? Deyə bildi. Xəbər, kim, ülvü, nəyi, sözlərini və s. Bu necə olacaq? Məstər, məsəl üçün, yazmağa başladı. Bircə kəlmə söz dedim, ağlamağa başladı.
Düzdürmü? Ceyran amandır, Ceyran mahnısı var. Mən orada da deyim. Başa düşdünüz burasını? Oxumağa başladı, gülməyə başladı, deməyə başladı, ağlamağa başladı. Hər əmanə. Fatimə, əlimizi tutaq ki, bundan neçənci dəfə deyirəm sən, sonra. De gördün, Allah qorusun. Əsnədin, qutardın, kimi uzuddun. Dördüncü qaydamız nə var uşaqlar? İb şəkilçili feil, ıb şəkilçili feil, üstə gələk. Nələr? Getmək, bitirmək, qurtarmaq, gəlmək, keçmək, çıxmaq feillərinə artırıldığı təqdirdə nə olmuş olacaq? Mürəkkəb feil. Artıq biz bunun birinci tərəfini, məsəl üçün qonaqlar çıxıb getdi. Baxın, çıxıb getməkdə defis işarəsindən istifadə olunmayacaq. Bu birinci qayda sizi çaşdırmasın. Birinci qaydada ziya, yaxın və əks mənalı feilləri vardır. Düzdür? Burada isə tamamilə başqadır. İb şəkilçili feildir və onlara bunları artırırıq biz. Qonaqlar çıxıb getdi. Nə tərzdə getdi? Çıxaraq deyil. Hamısı birlikdə götürülür. Çünki bir dənə sözdür artıq. Bu mürəkkəb feildir. Sonra və yaxud da deyirəm ki, axır ki Cahangir gəlib çıxdı. Nə olacaq? Bir dənə feildir. Və yaxud da ötüb keçdi. Ötüb keçmək. Quşlar uçub getdi. Sonra gəlib çıxmaq dedik. Oxuyub bitirmək. Yazıb qurtarmaq. Çıxıb gəlmək. Asa. Bildiniz bunu? Güzel. 5. Uşaqlar, əslində frazoloji birləşmələr keçən ilə qədər hardasa mürəkkəb feil sayılırdı, bəlkə də mürəkkəb feil kimi istifadə olunurdu. Amma indi də yenə Nuray. Nəsə yuxu görsən bizə də danışarsan, yaxşı? İndi artıq deyirlər ki, frazoloji birləşmələr mürəkkəb feil sayılmır. Sabit söz birləşməsidir, mürəkkəb feil kimi götürülür. Amma cümlədə təhlil zamanı eyni ilə mürəkkəb feil necədirsə, ayrı yazılan mürəkkəb feillər o cür təhlil olunur. Bütöv şəkildə. Ayşən. Bütöv şəkildə. Deməli, dimin toplusunda bir şeylə qarşılaşıram ki, maq şəkilçili feil, üstə gələk istəmək, bir yerdə təhlil olunur. Məsəl üçün, o da mənim kimi oxumaq istədi. Bu cür feillərdə oxumaq istədi və yaxud da atası kimi kapitan olmaq istəyirdi. Kapitan olmaq feilini, istəyirdi feilini artırırsan və birlikdə nə olmuş olacaq? Mürəkkəb feil meydana gəlmiş olacaq. Bax, bu hissə dimin toplusunda tamamlıq bəhsində qarşımıza çıxacaq. Oldu? Bunu yadınızda saxlayın, qeyd eləyin. Bilmirəm, mən onu konspektə vermişəm, yoxsa yox. Qeyd eləyin bunu. Bəşir, gecə yatmamısan deyəsən. Hə? Nə olubdu? Milçək oluyordun. Qayçı ola bilər, bax, qayçı var. Altı. Nə görəcəyik artıda? Feili bağlama var. İndi keçəndə də görəcəksiniz uşaqlar. A şəkilçisi ilə düzələn feili bağlamalar. Məsəl üçün, yaza-yaza, deyə-deyə. O, gülə-gülə dostları ilə danışırdı. Hüseyin ağlaya-ağlaya evlərinə tərəf qaçırdı. Gördünüzmü? Bunlar mürəkkəb feil sayılır. 7. Feili bağlamada ar, maz şəkilçisi ilə düzələn feili bağlamaları var. Məsəl üçün, yazısını yazar-yazmaz uzanıb yatdı. Mən həyətə çatar-çatmaz yağış başladı. Zaman bildirən feili bağlamadır, amma mürəkkəb feildir. Yəni, əyni bəyəni yoxdur.
8 isə istisna halda bitişik yazılan nə var? Mürəkkəb feillər var. İstisna. 5-6 dənə, 7 dənə sözdür bəlkə də. Baxın, istiot nədir? Mürəkkəb isim. Adlardan feil düzəldən şəkilsini artıranda artıq mürəkkəb feil olur. Çünki istiot sözü var. Və yaxud da xudahafiz sözü var. Xudahafiz yəni ləş şəkilsi artırıq olur xudahafizləşmək. Xuda, Tanrı, Allah deməkdir. Hafiz, hifz eləyən, qoruyan deməkdir. Xudahafiz deyəndə Allah səni qorusun deməkdir. Sonra sağollaşmaq feili var. Sağollaşmaq. Sağ və ol, mürəkkəb feil. Sonra nə var uşaqlar? Xoşhallanmaq sözü var. Xoşhal sifətdir. Xoşhallanmaq lan şəkilsi artırırıq, olur, bitişik yazılan nə? Mürəkkəb feil. Başa düşdünüz? Ha. Sağollamaq feili var. Var sağollamaq feili. Əmini sağolla gedək. Görürsən, yoxdur. Demək ki, laş bütövdür, amma bu mürəkkəb feildir. Bu söz yaradıcılığında çıxmayacaq ki, qarşımıza. Bu qədər uşaqlar. Bunlar da feilin quruluşsa nəyi? Növləri. Sualınız varmı hər hansısa bir nədənsə? Sözün kökü salam ismidir. Salam. Salam ismindən salamlamaq feili düzəlir. Ondan da salamlaşmaq feili düzəlir. Bunu bayaqlarım izah eləmişdim. Buyur Nihat müəllim. Necə? Dönə-dönəni Allahın köməyində feili bağlamanın kesində izah eləyəcəm. Dönə-dönədir, tikə-tikədir, qoşa-qoşadır, dama-damadır. Oldu? Xudahafiz.